Amazon'un qurucusu və dünyanın ən zəngin iş adamlarından biri olan Jeff Bezos hər yay olduğu kimi bu yayda dostları ilə birlikdə Türkiyə sahillərinə üstünlük verib. Bezos Marmaristatça yolunda lüks bir restorana gedib və dostları ilə yediyi yemək üçün 100 min avro ödüyüb. Jeff Bezos bu yaxınlarda 500 milyon dollar dəyərində Koro adlı ultra lüks yaxtası ilə Bodrumda lövbər salıb. Keçən il nişanlandığı Lauren Sanchez ilə tətildə olan Bezos dünən axşam Datça'da əsasən Aralıq dənizi və Fransız mətbəxi yeməkləri təqdim edən lüks restoranda yaxtasında qonaq etdikləri yaxın dostları ilə şam yeməyi yeyib. Bezos dəbdəbəli restoranda dostları ilə yediyi yemək üçün 100 min avro ödəyib.